Sən mənə əzizsən, həm dəyərlisən. Başımın üstündə tacımsan ana. Varlığına qurban olsun bu canım. Nəfəsim üstündən çəkmə ayana. Dənizin dalğasından güclü olan sən, hər şeydən qorudun sən mənə ana. Gözündən bir damla yaş da gələndə, İldırım çağlayıb səs salar ana. Sən mənim cənnətim, həm də canımsan. Qara gözlərimə baxırsan ana. Dünyaya gətirən təkcə varlıqsan. Yoxsuz gecənə qurban olam. Yoxsuz gecənə qurban olam.